Türkiyənin Millətçi Hərəkət Partiyası sosial şəbəkədə Azərbaycana dəstəyini nümayiş etdirib. Millətçi Hərəkət Partiyasının Twitter səhifəsində paylaşılan dəstək videosunda partiya sədri Dövlət Baxçalının Azərbaycan ilə bağlı nitqləri və Azərbaycan Silahlı Qüvvələrinin hərbi əməliyyatları yer alıb. Təpələrinə vura-vura Qarabağ alınmalıdır. Paylaşımda Azərbaycanca qeyd olunub. Ön cəbhədə döyüşən Çavuş Nadir İbadov 5 ildən sonra üçəm atası olub. O bu xəbəri elə cəbhədə olarkən alıb. Qəhrəman döyüşçülərimizin şərəfinə oğlanlara Polad və Mübariz, qıza isə Mehriban adı verilib. Müdafiə Nazirliyi Hadrudun azad edilməsində fədakarlıq nümayiş etdirən əsgərlərimizin fotosunu yayıb. Hadrud qəsəbəsi 1992-ci il oktyabrın 2-sindən Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu. Ali Baş Komandanın rəhbərliyi altında Şanlı ordumuzun keçirdiyi uğurlu əks-hücum əməliyyatı nəticəsində Hadrud qəsəbəsi eyni zamanda ətraf kəndlər işğaldan azad edildi və ordumuzun tam nəzarətindədir. Azərbaycan ordusu 28 illik həsrətə son qoydu. Hadrud qəsəbəsinin və digər yaşayış məntəqələrimizin işğaldan azad olunmasında fədakarlıq nümayiş etdirən əsgərlərimizdən bir neçəsini təqdim edirik. Ermənistan ordusu özünün 20-ci əsrin 80-ci illərinə aid taktika və silahları ilə Azərbaycanın 21-ci əsrə aid silahlara məxsus yüksək döyüş ruhu və başlanan işi sona çatdırmaq niyyəti olan ordusunu dayandıra bilməz. Bu barədə Rusiya mətbuatı yazır. Qeyd olunur ki, Azərbaycan Dağlıq Qarabağda parlaq qələbə qazanıb, Ermənistan isə məğlub olub və onun Qarabağdan çıxması an məsələsidir. Aradakı fərqi ortaya çıxaran əsas amil müdafiə planlaşdırmasına yeni yanaşma, idarəçilik və kəşfiyyatın, o cümlədən kosmik kəşfiyyatın keyfiyyəti, havada üstünlük, hava hücumundan müdafiə sistemlərinin məhv edilməz taktikası olub. Ermənistan artıq 700-dən çox hərbiçisinin həlak olduğunu açıqlayıb. Bu, yaralılar da nəzərə alınmaqla erməni döyüş bölmələrinin qüvvəsini itirdiyini göstərir. Həm də onların pilotsuz uçuş aparatları probleminə qarşı həlli yoxdur. Azərbaycan təkcə dronlarda deyil, həm də döyüş əməliyyatlarının planlanmasında və idarə olunmasında üstünlüyə sahibdir. Şəxsi heyətin ruh yüksəkliyi gözə çarpan dərəcədədir. Azərbaycanlılar mümkün olan hər yerdə irəliləməyə çalışır.